Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Avtobus qəzası. 20 nəfər yanaraq can verdi. Pakistanın Pəncab əyalətində sərnişin avtobusunun pikap avtomobilə çırpılıb. Günün xəbərləri xarici mənbəyə istinadən xəbər verir ki, qəza zamanı avtobusun yanması nəticəsində 20 nəfər ölüb, 15 nəfər yaralanıb. Yaralılar təcili tibbi yardım qrupları tərəfindən yaxınlıqdakı xəstəxanaya yönləndirilib. Həkimlər baş vermiş hadisə nəticəsində 3 nəfərin vəziyyətinin ağır olduğunu bildirib. Yanğın söndürən və polislər hadisə yerinə cəmləşib. Polis hadisə ilə bağlı araşdırmalara başlayıb.